Yevlaxın icra başçısının atasının Bakıdakı evində nəşə tapılan Ruslan Səmədovun ailəsi kanalımıza müraciət edərək bildiriblər ki, sözü gedən şəxsin ölümü intihar deyil, qətildir. Həmin gün təhlükəsizlik kameralarının işlənməməsi və intihara səbəb kimi göstərilən arqumentlərin məntiqə əsası olmaması ailədə belə bir şübhə yaradı. Təfərrüatlar video reportajda. Mən əsas düşmanlarımı istəyirəm tutulmağını, niyə çöldə gəzirlər, özdə nəyə görə mənim uşağım öldürülünün. 6 dənə kamera var, hamısı çəkilib deyir, gəlin də deyir, deyir ki, hamısı deyir, işləyirdi, çıxıb yola nimdat istəmişəm, kömək eləyim, yoldaşım ölüb. Heç biri açılmır. Yoxdur həmən görüntülər. Deyir, Toram gəlir. Toram niyə gəlsin? Ben Ruslanın, Səməd Ruslanın batısıyam. O ev Agil Tağıyevin evidir. Yevlağın icra başçısı Anar Tağıyevin atasının evidir. Orada yəni biz 11-ə işləmiş qardaşım mənimlə danışır, gülür. İki işləmiş gəlinin zəh gəlir ki, özünü asıb. Asılma şəkildə, asılma şəkildə. Boynunda heç bir iz yoxdur. Dizinin o üstü ola, ayağın altında qalır. Güya ki, ip uzanır, dizi üstə qalır. Dizi üstə çökülü vəziyyətdə qalır. Boynu əyri, ağzı da açıq qalır. Güya gəlinlə şey, bacısı bunu kəsirlər, salırlar, sonra gedirlər, kömək istəyirlər. Cənazəyə baxmağa qoymadılar bizi. Hətta yuvanı da meçiddə yuyuldu. Orada da qoymayıb. Birbirinin oğlu Şəhriyar, biz də ondan da şübhələnirik. Burada 4 nəfərin adı gedir. Əlimizdə yəni sübutlar, səs yazılar da var ki, burada Pərvanədir, Şəhriyardır, Günaydır, Rəvanədir. Bu bibimin iki Pərvanə, Şəhriyar bibimin uşaqlarıdır. Günay yoldaşıdır, Rəvanədə baldızıdır. Orada yəni səs yazıları var ki, bu səs çıxmasın, bu söhbət örtbasız demək istəyirik. Onların əli var, bu gəlin anasını deyəndə biz onu yazmışıq. Bu işimizə də baxan yoxdur. Deyirlər ki, bizi ölüsü ölən də bizi təhqir olunuruq. Bizə deyirlər ki, bacıları ayrı, hansı, şimdi hamın bacısı ayrılıbda araşdırırsan. Onda qardaş gedir intihar edir. Bacımın biri 36 yaş var, 4-cü dərəcəli onkoloji xəstədir. Onkolojidə qeydiyyatdadır, yəni maraqlana da bilərlər. Biri də gecə gündüz işləyir, xəstə atama baxır. O da onkoloji xəstədir. Evet, 22% qanla yaşayır. 22% qanla 3 gündür bizi bura Xoşqədəm xanım gətizdirdi mesajla. Bizi qəbul etmədi. Orada da dedilər biz intihara baxmırıq, cinayətə baxmırıq. Biz dedik intihar deyil də, burada müəmmalı şeylər var, şübhələndiyimiz insanlar var. Dedilər, hə, onda şikayət yazın, o düzdür, qəbul elədi, yəni studiya kimi. Dedi, şikayət yazın, şeydir, biz sizi çağıracaq. Biz də oradan rayon adamıyıq, kasıb adamlarıq. Borç gətirib, götürüb gəlmişik. Burada qalmışıq belə, prokuraturluğa getdik, Kamran Əliyevi görə bilmədik, dedilər, qəbul etmir. Orada işçi qəbul etdi bizi, bilmirik kimdir, özlərini təqdim etmədilər. Dedilər, onlar da deyir ki, intihardır, nədir, doncayın, sən boşanmışsan mənim üçün deyir. Deyirəm, xeyr, mən evliyəm, yəni siz araşdıra bilərsiniz. Özüm də, mən pis bacıyamsa, özüm də 4 aylıq hamiləyəm, üzr istəyirəm. Yəni düşərəm, bir yataq vəziyyətində olmalıyam, həkim nəzarətində olmalıyam. Düşmüşəm qardaşımın, bunun içən səfərdir, gəlib gedirəm. Pis bacı olsam, gəlib gedərəm. Deyirlər ki, bacılar pisdir, bacılara görə intihar edir. 2 saatin içində olur nə olursa orada. Qardaşımın 2 saatin içində başı, mənlə danışır, gülür. Məndən nömrə istəyir, deyirəm, sabah verirəm, deyir, yaxşı sabah verərsən, yadından çıxmasın. Sosial şəbəkədə də oxumuşuq, yəni bizə də deyirlər ki, orada ilk hadisə də ölü bu. Orada 2019-da mı, 2015-də mi belə bir hadisə var. Onu deyən adamın da səs yazıları var məndə, yəni istəsiz təqdim də edə bilərəm ki, gəlin güya olaraq qız, ev qızı gətirilmiş. Bax, bunlar da səs yazısı ilə, başqa, yəni biz demirik ya, biz görməmişik. Onu bizə səslə atıblar. Ki, o bizim gəlin güya olaraq qız gətirilmiş. Onun atasından mı bilmirəm? Niyə kameralar üzə çıxmır? Burada intihar varsa nə var burada? Açın göstərinə biz onu tələb edirik ki, baxaq bir dənə o kameralara. Biz o DNT testinə də inanmırıq. O ekspertizanın cavabına da inanmırıq. Çünki müstəntiq bizə çobud, atama çobud cavablar verir ki, siz məni narahat edirsiniz. Amma gəlinimizə həmən günü zəng edir, deyir ki, siz telefonunuzu götürün, gəlin bura. Kişinin gəlinə deyir, gəl bura, kişi deyir ki, sən nəyə gəlirsən? Belə iş aparırlar. Bizə deyirlər ki, qonşular maraqlanır. Qardaşım biri yarımdır burada yaşayır, Bakıda yaşayır. Ya bazılarla yaşamır, ya qonşularla yaşamır. Burada araşdırılsın, bu adı gedənlər araşdırılsın. Telefonları deyirik, araşdırılsın. Nə varsa o telefonlarda var. O günü bir-biri ilə nə danışırlar? Qardaşım 5 dənə, 6-7 dənə səs atır. Gəlin o səsi silir. 2 dənə səs çıxardılar ortaya ki, hə, yox, 2 səs var idi. Amma burada hüzurda hamının yanında deyirlər ki,
5-6 səs var idi, sildik. Biz istəyirik ki, o səslər də araşdırılsın. O səslər də çıxarılsın ortaya. Görək o səsdə qardaşım nə yazır ona. Niyə hə. Yaxşı intihardırsa qardaşım niyə ağlaya-ağlaya çıxır çölə, gəlinə səs atır ki, siz məni pis başa düşdünüz, yəni o səs yazıları vardı, lazım olsa təqdim edəcəm sizə. Yəni ağlaya-ağlaya səs atır ona. Niyə ağlaya? Deyirəm ki, gəlindən soracağım, niyə biz nə baş verir bu evin içində ki, bu boyda oğlan çıxır ağlayır. İki dənə qadın olur da evdə, baldız ilə yoldaşı. Cavab verir, məni atır bloka ki, sən mənə yersiz suallar verirsən. Müstəntiqin işə laqeyd yanaşmağı, baş prokurorumu şikayət edəmiş ki, telegrama vurmuşuq, özümüz gəldik ora. Onlar da həmən sözü deyir, eynən bibimin uşaqları gəlin, müstəntiq deyilən sözləri deyir. Bizi daha çox şübhəyə salır ki, burada intihar yoxdur. İntihar varsa kameralar çıxsın bizə. Kameralara baxaq. Evin niyəsi idi, Aqil Tağıyev istədik, dedi ki, mənim üç kameralarım işləmirdi. Bax, üstə çalırmışam, bu günlərim düzələdəcək. Hə, sonra şeydir, sonra deyir ki, sözünü biz inandırır ki, yoxdur, gəlindir, amma deyir ki, sizin kameralar işləyirdi o günü. Yəni, oraya gedən qohma əqrəbələrdən də görən olur ki, kamera işləyir, işıqı da yanı. Sonra deyir ki, yox, o tuşda, onların o həmən tuşu çəkən kamera yox idi, oraya kamera qoşmamış. Sonra müstəntiq deyir ki, atamadı telefonla zəng edir, deyir ki, kameralar var, götürmüşük. Hə, sizi çağıracaq, təqdim edəcəyik. Sonra atam səhərsiz günü zəng edir, narahat olur da, zəng edir ki, biz gələk baxaq da. Deyir, yox, kameralara biz baxdıq, bulanlıq görsən, orada heç nə görünmür, işıq yanmırdı. Evin yiyəsi gəlir, özü yandır. Evin yiyəsi də orada olmur, başqa yerdə qalır. Amma bunlardan, bu evin yiyəsi gəlməmişdən qalaq, bu gəlin bunu kəsir, qoyur yerə, qaranlıqda edir bunları. Gəlin də deyir ki, işıq yanırdı, deyir. Biz bunları qaranlıqda nətər edə bilərik, deyir. Yəni gəlin də kameraları istəyir ki, çıxsın üzə. Uşağımın qanını tələb edirəm, o qapıdan. Mən uşağımın qanını kim öldürüm, nədir, düşmanımı bilim ki, kimdir mənim. Belə amma əvvəlcədən hər hansısa bir düşmənimiz yox idi da. Yox, yox. İl yarımda o buradadır, mən göyçaydı. Deydim amma yığışıb gəldim, gəlin deydi, mən getmirəm. Mən oraya getmirəm, deyirəm də dədəmin yerinə gedim. Bilmirəm mən nə varım, neyim, haradan kömək edeyim, heç kim kömək görmür. Hara gedirik, üzümüzə qapıları bağlayıblar. Buradan prezidentə, Mehriban xanıma səslənirik, bizə kömək etsinlər. Bu işi vəzifələrindən sui-istifadə edib bu işin üstün örtbası etməsinlər. İntihar varsa çıxarsınlar kameraları, biz gözümüzlə görək ki, artıq bu yalanlar, söz-söhbət. Oğlum gev o zadın ön qabağından gətirib, qoyub ağacın yanına özünü asıb. Yalandır. Üstül öyündə də var, burayla asıldığı yer, bax, televizor boyda yer var. Öydən götürüb, qoyub asıldı, özü niyə gəyib oradan gətirib gəlir o yan bağın içindən. Evin yiyəsini evin qabağından gətirir üstü. Bir gün qabağı. Geyinili paltar, əynində jiletkası, təzə paltar olur əynində. Yəni deyilənə görə biz görməmişik cənazə, biz rayonda olmuşuq. Yəni yoldaşın dediklərinə görə. Ki belə olur da, əynində deyir paltar, təzə paltar, əynində. Mənim cinayətlərimiz olsun, türməyə basılsa, onlar hamısını açıb deyəcəklər. O dörd nəfəri tutub bassınlar ora, bircə dəfə döyüləndə hamısını açacaq, bir-bir tökəcəklər. Qoxu yox, dünya azad deyir ki, iş bağlanır. Nəyə görə mənim işim bağlanır? Biz buradan İlham Əliyeva, Mehriban xanım Əliyevaya müraciət eləmək istəyirik ki, bu işi açmağa bizə köməkliyət göstərsinlər. Biz hələ gedirsə, həqiqədə üzümüzə qapılar bağlanır, bir söz deyirlər. Müstəntiq deyən sözü, bunlar da təkrarlayır. Onun sözləri deyirlər. Özüm də qan xəstəsiyəm. İliyim işləmir. 4 ildir, 5 ildir mən pensiyaya çıxamıram. İliyim də işləmir. Həyatiyyətim eləmir. Oğuz baxır da sizə də yoxsa? Bəli. Bacıma da kömək edir. Bacım da xəstədir. Anka da xəstədir. O ayçının uşaqları baxırdı. Biz evin yiyəsindən də şikayət edir ki, sənin evində olub bu. Sənin işçindir bu. Kameraları yaxşı. Sən bizə deyir ki, hə bu özünü öldürürdü, gedib özünü dənizə atardı. Mənim evimdə niyə mənim adımı batırır? Bir dənə insan ölüb burada, gözümüz ağı qarası bir dənə oğlan ölüb, özü də neçəsiz 5 dənə oğlun cavabını verərdi. Belə oğlan, 5 dənə əli bıçaqlının qabağından qaçmayan oğlan idi. Bıçaq olub olub. Yəni istəsiz göy çərəvini gəlib onu atdı. Böyük belə yekə qara bıçaq olub, gəlin deyib. Bu bıçaq yoxdur. Bizdə nə bilə o baldızın oğlu gəlib, bilmirəm onlar götürüb itirib. Oranın yiyəsi götürüb itirib, yoxdur. O bıçaqda nəsə də əmr. Deyirlər ki, o bıçaqla ağaçları yonub, özünə ip asmaq. Sonra biz gedirik evə. Evin yiyəsi deyir ki, mən o ağacları çox başqa adamla təmizlətmişəm deyə.
O bıçaq nə əmmadır bilmirik. Bıçaq deyirlər ki, orada böyle yekə bıçaq olub. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.